Bu videoda gradient və kontur xəritəsi haqqında danışacağıq. Çox dəyişənlili funksiya götürək. f(x,y) iki dəyişənlili funksiya olsun. Bu x vur y-ə bərabərdir. Bunu xy müstəvisi üzərində kontur xəritəsi ilə təsvir edə bilərik. Onu çəkək. İki ox çəkək. Bu y oxu və x oxudur. Deməli bu x-in qiymətlərini, bu isə y-in qiymətlərini göstərir. Bura təyin oblastı müstəvisidir. Kontur xəritələr haqqında bilmirsinizsə, bu barədə videomuz var. Onu izləyə bilərsiniz. X vur Y üçün olan kontur xəritəsi belə olacaq. Bu xəritələrin hər biri sabit qiyməti göstərir. Təxminən funksiyada X vur Y üçün sabit dəyərimiz 2-dir. Bu xəritələrdən biri ola bilər. Bu xəritələrdən biri onu göstərir. Xüsusi funksiya haqqında düşünək. Nə vaxt x vur y 2-yə bərabərdir. Burada isə y bərabərdir 2 böl x alırıq. Bu xəttdə bənzər qrafik görürük. Bu xətlərin hamısı funksiya üçün olan sabit qiymətləri göstərir. İndi isə qradiyent sahəsinə baxaq. Xatırlayaq ki, qradiyent f-in xüsusi törəmələrinin olduğu vektordur. Onu yazaq. f-in qradiyenti delta işarəsi ilə f(x,y) funksiyasıdır. Bu vektor dəyərlı funksiyadır. Onun birinci koordinatı x-a nəzərən f-in xüsusi törəməsidir. İkinci koordinatı isə y-ə nəzərən xüsusi törəmədir. Bunu funksiyamız üçün edəndə x-a nəzərən xüsusi törəməni götürürük. Baxaq. x dəyişəndir. y sabitdir. Bunun törəməsi sadəcə sabitə, yəni y-ə bərabərdir. Sonra isə y-ə nəzərən götürəndə tərsinə edirik y dəyişəndir. x sabitdir. törəmə sabittir. Yəni x olur. Bu vektor sahəsi kimi təsəvvür edək. Bu sahə x y müstəvisindədir. x y-də verilmiş hər nöqtədə x = 2-yə, y = 1 kimi gedirik. x 2-yə, y isə 1-ə bərabərdir. Vektorda biz qiymətlər çoxluğunu görürük. Bu 2 1 nöqtəsidir funksiyanın müxtəlif alınan qiymətləri onları dəyişir. 1 2 vektorunu çəkməyə baxacağıq. Elə bir vektora baxacağıq ki, onun x-i 1, y-i isə 2-dir. Belə bir vektor. Amma o, vektorların çəkilmə qaydasına nəzərən kiçilir. Bütün sahə buna bənzəyəcək. İndi isə yazdıklarımızı silək ki, biraz daha səliqəli olsun. Bütün vektorları kiçiltmişik. Rənglər uzunluğu göstərir. Qırmızılar ən uzunlardır. Mavilər qısalardır. Bir şeyə diqqət etməliyik. Verilmiş nöqtələrin hamısına baxanda, əgər vektor kontur xəttini keçirsə, o kontur xəttinə perpendikulyar olacaqdır. Harada olursa olsun, aşağı düşəndə də bu vektor kontur xəttinə perpendikulyardır. Bu da kontur xəttinə perpendikulyardır. Bu hər yerdə baş verir. Onun yaxşı bir səbəbi var ki, O çox yararlıdır. Bunun səbəbinə baxaq. Yaxınlaşdıraq. Funksiyamızı və onun bütün verilənlərini silək. O nöqtələrdən birini yaxınlaşdıraq. Buna baxaq. Bunu götürək və yaxınlaşdırıb bu sahədə nə olduğuna baxaq. Kontur xətti alırıq. Bu aşağı düşür. O qiymətimizi göstərir. Fərz edək ki, f bərabərdir 2 qiymətini göstərir. Bəlkə də çox yaxşı düz xətt olmadı. Amma yaxınlaşdırdıqca onun düz xəttə daha çox bənzər olduğunu görürük. Daha sonra isə gradient vektoruna baxaq. Gradientin qrafiklə göstərilməsi haqqında olan videoda bu haqqda danışmışdıq. Ən dik yoxuşun istiqamətində nöqtələr demişdik. Bu nöqtədən uzaqlaşan vektorlar çəkək. f-in dəyərini ən sürətli şəkildə artırmaq üçün hansı istiqamətdə getməliyik? İki yolumuz var. Ya bütün müxtəlif istiqamətlərə baxırıq və hansının x-i ən çox artırdığına baxırıq. Ya da onların hamısını silirik və bir az artım yaradan digər kontur xəttinə baxırıq. Deyək ki, digər kontur xəttinə baxırıq. Belə bir xəttdə bu digərinə yaxın olsun. 2.1 kimi olsun. Bu digər bir çox yaxın qiyməti göstərir. Əgər daha yaxşı çəksəydik, bu xətt birinci xəttə parallel kimi görsənərdi. Əgər funksiyadan alınanı bir az dəyişsək, nöqtələr təxminən eyni qalır. Sadəcə bir azca sürüşür. Gradient haqqında düşünə biləcəyimiz başqa bir yol isə vektorların hamısının qiymətindən 2 qiymətindən 2.1 qiymətinə hərəkət etdiyini deməkdir. Bunu edən bütün müxtəlif mümkün vektorlara baxırıq. Bəs hansı bunu ən sürətli edir? Bu dəfə vektorların sabit uzunluqlarının hansının ən tez artmasına baxmırıq. Bu dəfə funksiyadan alınanların sabit artışına baxaq. Hansı bunu ən qısa məsafədə edir? Onları paralel xətlər kimi düşünək. Bunlardan hansısa birinə ən qısa məsafə olmayacaq. O, bunlarla əlaqəli olub birinci xəttə perpendikulyar olan xətt olacaq. Bunları xətt kimi düşünsək və yaxınlaşdırsaq, onlar daha çox paralel kimi görünəcək. Birini digərini əlaqələndirən xətt onların ikisinə də perpendikulyar olur. Ən dik yoxuş istiqamətində gradientin izahına baxanda, o həmişə kontur xətti üstündə olan təbii nəticədir. Harada baxsaq, o bu xəttə perpendikulyardır. O, növbəti kontur xəttinə ən tez çatmaq üçündür. O, funksiyanı ən tez artırandır. Bu, gradientin müxtəlif kontekstlərdə ən yaxşı izahıdır. Onu yadda saxlamaq lazımdır. Beləliklə də gradient həmişə kontur xətlərinə perpendikulyar olur. Növbəti videoda görüşənədək